Heç şübhəsiz ki, Bakının sülh təkliflərinə adekvat cavab vermək bugün hər kəsdən daha çox məhz Ermənistana lazımdır. Çünki hazırda sosial-iqtisadi baxımdan yumşaq desək, heç də xoş günlərini yaşamayan Hay məmləkəti düşdüyü acınacaqlı durumdan yalnız bu halda çıxa bilər. Vəziyyətin nə dərəcədə acınacaqlı olduğunu isə Paşinyan özü də etdiyi reydlər zamanı yetərincə görür. Əlbəttə ki, bütün bunlar bir şovdur. Paşinyanın öz ölkəsində itirilmiş reytinginin az da olsa qaytarılmasına yönəlik bir şov. 5 aydır mən sizə deyirəm ki, bu sipərlər çox balacadır. Standarta uyğun deyil. Axı, mən niyə bununla məşğul olmalıyam, bu basketbol məsələsi ilə? Yüzlərlə insan bunun üçün maaş alır. Ermənistan hakimiyyəti xalqa çatdırmaq istəyir ki, baş nazir hətta adi məktəblə maraqlanır. Problemləri görür və buraxılan səhvlərə görə də məmurları işdən çıxarır. Amma Paşinyanın özünün də eləməz həmin zalda bir anlığa dayanaraq, mən başa düşmürəm, baş nazir nəyə görə basketbol zalının problemini yoxlamalı və araşdırmalıdır sualını verirsə, deməli, vəziyyət həqiqətən də gülməlidir. Görünür haylar, musiqiləri, yeməkləri, geyimləri yaxud əraziləri özəlləşdirdiyi kimi bəzi idman növlərini də özəlləşdirməyə çalışırlar. O yüzdən basketbol səbətinin ölçüsü topun ölçüsü ilə düz gəlmir. Futbol qapısına girən top da dərhal çölə çıxır. Bir sözlə, erməni reallığı. Now we take our jump up and shut the door.